Prezident İlham Əliyev iyulun 13-də Rusiya Federasiyasının baş nazirinin müavini Aleksey Averçuk qəbul edib. Rusiya baş nazirinin müavini Aleksey Averçuk Rusiya Federasiyasının prezidenti Vladimir Putin-in salamlarını dövlət başçısına çatdırıb. Prezident İlham Əliyev Rusiyanın dövlət başçısının salamlarına görə minnətdarlığını bildirib və onun da salamlarını Vladimir Putinə çatdırmağı xahiş edib. Söhbət zamanı Azərbaycan, Rusiya və Ermənistan baş nazirləri müavinlərinin sədrliyi ilə üçtərəfli işçi qrupunun fəaliyyəti ilə bağlı məsələlər müzakirə edilib. Azərbaycan-Rusiya ikitərəfli əlaqələrinə toxunulub, ticarət dövriyyəsinin və Azərbaycandan Rusiyaya kənd təsərrüfatı məhsullarının ixracının artması məmnunluqla vurğulanıb. Azərbaycan-Rusiya sərhədində sərhəd keçid məntəqələrinin fəaliyyətinin daha da təkmilləşdirilməsi ilə bağlı məsələlər müzakirə olunub, şimal-cənub dəhlizi ilə tranzitin artırılması prosesinin çox fəal getdiyi bildirilib. Söhbət zamanı ticarət, iqtisadiyyat, nəqliyyat və digər sahələrdə əməkdaşlığın perspektivləri ətrafında fikir mübadiləsi aparılıb.